Elmi araşdırmalar nəticəsində sübut olunub ki, Ramazan ayının ən mühüm ibadəti sayılan oruc orqanizm üçün çox faydalıdır. Həzm problemlərini aradan qaldırır, psixoloji cəhətdən müsbət təsirə malikdir. Bu videomda sizləri orucun səhhətimizə təsiri ilə tanış edəcəm. Kanalımın istəkli izləyiciləri, sağlam yaşam olaraq gördüyümüz şey böyük önəm verir və çox çalışırıq. Məqsədimiz ilkin olaraq kanalımızı 100 min abunəyə çatdırmaqdır. Bu isə sadəcə sizin sayənizdə mümkündür. Bir neçə saniyənizi ayıraraq hədəfə çatmaqda bizə dəstək ola bilərsiniz. Bir nəfərdən nə olur deməyin. Bu bizim üçün önəmlidir. İndidən təşəkkür edir və videomuza davam edirik. Bir, arıqladır. Oruç sağlam şəkildə arıqlamağa kömək edir və bu fakt elmi olaraq sübut olunub. Oruç zamanı orqanizmdə toplanmış yağlar yandırılmağa başlanır. Günümüzdə idmançılarda arıqlamaq üçün müntəzəm şəkildə oruç tutur. 2. İnsulin. Araşdırmalar göstərir ki, oruc insulin səviyyəsinə müsbət təsir göstərir. İndiyə qədər aparılan elmi tədqiqatlardan məlum olub ki, oruc Ramazan ayından sonra da qanda şəkər səviyyəsinin tarazlaşmasına nəzarət edir. 3. Metabolizm. Oruc metabolizmin sürətlənməsinə yardım edir. Həzm sisteminin dincəlməsini təmin edərək kaloriləri daha sağlam yolla yandırır. Həzm sistemi pozulan şəxslərdə oruc qidaların enerjiyə çevrilməsi və yağ yandırılması prosesinə müsbət təsir göstərir. Müntəzəm şəkildə oruc tutmaq metabolizm sağlamlığına faydalı olduğu kimi bağırsaqların da funksiyasını yaxşılaşdırır. 4. Ömrü uzadır. Az yemək ömrü uzadır. Aparılan elmi araşdırmalar bəzi mədəniyyətlərdə rast gəlinən pəhrizlərin və orucun ömrü uzatdığını irəli sürüb. Həyatı qısaldan ən mühüm amillərdən biri də metabolizmin yavaş işləməsidir. Orucluq metabolizmi sürətləndirərək ömrü uzadır. Bununla yanaşı, həzm sistemini normaya salır. 5. Aclığa dözüm. Oruc aclığa müqavimət göstərmə gücünü artırır. Pəhriz saxlayanda çoxumuz qaydaları pozuruq. Xüsusilə stresli zamanlarda bu vəziyyət daha da kəskinləşir. Oruc 30 gün ərzində davam etdiyi üçün aclığa müqavimət göstərmə gücü qazandırmağa yardım edir. Nəticə itibarilə Ramazan ayından sonra aclığa dözümlü oluruq. Oruc tutmaq, aclıq təcrübəsi qazandıraraq, orqanizmdə hormonların daha sağlam işləməsinə kömək edir. Elmi araşdırmalarda məlum olub ki, oruc köklükdən əziyyət çəkən insanlarda yemək istəyi siqnallarını bərpa edir. Məhz oruc hormonların düzgün fəaliyyət göstərməsinə və aclıq dözümünü artıraraq metabolizmin sürətlənməsini, həm də həzm sistemi sağlamlığının qorunmasını daha sürətli arıqlamağı təmin edir. 6. Yemək vərdişini inkişaf etdirir. Oruc yemək vərdişlərini inkişaf etdirir. Yemək vərdişi başda həzm sistemi olmaqla ümumi sağlamlıq baxımından olduqca əhəmiyyətlidir. Beləliklə, oruc həddən artıq yemək istəyini aradan qaldıraraq köklük və kökəlmə problemlərini aradan qalxmasını təmin edir. 7. Zehni funksiyaları artırır. Elmi tədqiqatlar orucun zehni funksiyaları artırdığını irəli sürüb. Oruc beyində yeni kök hüceyrələrinin yaranmasını dəstəkləyir və kimyəvi maddələrin ifraz olunmasını təmin edir. Oruc, Parkinson və Alzheimer kimi zehni xəstəliklərə qarşı qoruyucu rol oynayır. 8. İmmunitet sistemini möhkəmləndirir. Oruc immunitet sistemini möhkəmləndirir. Sərbəst radikalların səbəb olduğu zərərlərin aradan qaldırılmasını təmin edir. İltihabı azaldır və xərçəng hüceyrələrinin yayılma sürətini ləngidir. Elmi tədqiqatlara görə heyvanlar təbiətdə xəstə olanda yeməyi azaldır və dincəlir. Beləliklə, oruc prosesində bədən sağlamlığına mənfi istiqamətdə təsir edən infeksiyalar azalır. Oruc immun sistemini bədəni bir çox xəstəlikdən qorunmağa yardımcı olduğu kimi, bəzi xəstəliklərin müalicəsinin sürətlənməsinə yardım edir və bədən üzərindəki nəzarət sistemini artırır. 9. Oruc ümumi sağlamlıq baxımından olduqca faydalı olduğu kimi, orqanizmin ümumi təmizliyi üçün də ciddi əhəmiyyətə malikdir. Həzm sisteminin təmizlənməsi bilavasitə olaraq bütün orqanların təmizlənməsini təmin edir. Bədən ac olaraq qaraciyər və böyrəklərdə toksinləri xaric edir və beləcə dərinin təmizlənməsində də rol oynayır. 10. Ruhi şəfası. Psixologiya sahəsində 21-ci əsrin ən görkəmli həkimləri arasında göstərilən Otto Buchinger orucun əməliyyatsız, ən önəmli bioloji müalicə üsulu olduğunu sübut edib. İnsan cismani və ruhi varlıqdır. Fiziki xəstəliklərin müalicəsi üçün həkimlər başda yoq olmaqla bir çox idman növü
və meditasiya üsullarını təklif edir. Amma bunlardan ən təsirlisi oruçdur. Oruç tutan adam həm ruhən, həm də fiziki baxımdan sakitdir. 11. Psixoloji təsirləri. Oruç çətin şərtlərdə bədənin müqavimətini artırır. Oruç hər səhər Allahla bir növ müqavilə bağlamaq deməkdir. Orucun şərtlərinə əsasən, şəxs günün müəyyən saatlarına qədər heç bir qida qəbul edə, dilinə pis sözlər gətirə bilməz. Habelə digər vacib qaydalara əməl etməlidir. İftar isə ruhən zirvənin yaşandığı anda. Çünki verilən söz tutulur və mükafat olaraq müqavilə şərtlərinə əməl etmiş şəxsin mənəviyyatı zənginləşir. Bu səbəbdən ruh xoşbəxtdir. Gözəlliyə və sevinci demək olar ki, hamı paylaşır. Amma çətinliyi hər kəs yaşamaq istəmir. Oruc cəmiyyəti aclıqla sınağa çəkərək müthiş birlik yaradır və cəmiyyətin bağlarını gücləndirir. Oruc eyni zamanda pis, incidən dağıdıcı çıxışlardan, sözlərdən və söyüşlərdən də uzaq durmağı tələb edir. Digər ruhi müalicələrdən fərqli olaraq, oruc insanın zihninin pis əməllərdən təmizlənməsini qarşısına məqsəd qoyur.